Həsən nə ölmür, nə deyir. Həkimlər nazirin prezident aparatının yanında özlərini göstərmək üçün tələskənlik etdilər və nəticədə Dilavər Əzimli həyatını itirdi. Bu sözləri Kanal 13-ə müsahibəsində tarixçi alim Dilavər Əzimlinin həyat yoldaşı jurnalist Arzu Qaziyevə deyib. Həkimlər onu öldürdü. O özü bu həyata vida demədi deyə mərhumun həyat yoldaşı Arzu Qaziyevə əlavə edib. Dilavər Əzimlidə konkret olaraq qan durulaşdırıcılar vurulmamışdı, qan durulaşdırıcı həblər verilməmişdi və bizə aldatmışdılar ki, biz bunu edəcəyik, amma etmirlər. Reanimasiyada hər hansı bir deməli, qaydı venaya keçirdə bilmir və bundan kəskin saturasiya düşüb aşağı. Biz venaya iğnə vuranda görmüşük. Venaya iğnə girməyəndə həkim çıxardı, ya metistlar çıxardı, başqa bir yer tapılır, oradan keçirdi. Amma bundan saturasiya heç zaman aşağı düşmür. Yəni, xırda bir tromb ola bilər, iğnə o trombdan keçmir venaya. Amma saturasiya burada bu zaman düşmür aşağı. Dilavər Əzimlidə isə saturasiya, siz təsəvvürün, 40-45-ə inmişdi. Yəni, bu artıq ölümcül bir hala gəlməsi deməkdir. ECMO aparatında yatan zaman orada bir başqa hadisələr baş vermişdi. Deməli, tutaq ki, 10 gün, ən aşağısı 10 gün, ən çoxu 1 ay yatmalıydı adam. Amma 7 gün tamamında həkimlər onu ECMO-dan ayırmaq istəyirdilər. Mən soruşdum ki, ciyər neçə faiz bərpa olunub ki, siz onu ECMO-dan açırsınız, açmaq istəyirsiniz? Dedilər, 30%-ə qədər. Deyirəm, yaxşı, bədən, əgər orqanizm buna tələb vermirsə, bu şərtlərə tələb vermirsə, yəni 80%-ə qədər ki, olmasa artmalıdır saturasiya ki, və ciyərlər deyək ki, 60% açılmalıdır ki, siz onu ECMO-dan açasınız. Çünki ECMO-dan açılandan sonra bir daha digər süni tənəffüs aparatına qoşulmalıdır xəstə. Yəni, birbaşa ECMO-dan açılmır. Siz təsəvvür edin, həkimlər sadəcə olaraq özlərini nazirin, prezident aparatını, öz baş həkimlərinin yanında zor göstərmək üçün ki, biz ölmüş bir ayağı adamı, yəni 100% ciyərləri sıradan çıxmış bir adamı 7 günün içində ayağa qaldırmışıq. Yəni, bax, bu şöhrət naminə tələskənlik elədilər və Dilavər Əzimli daha da vəziyyətini xarablaşdırdılar. Sepsis düşdü, sepsis özü ilə fibrozlaşma gətirdi, ciyərlərin 60% artıq fibrozlaşmışdı. Və mən sonuncu dəfə həkimlə danışanda məni hələ də əmin edir, ki, o nə qədər ECMO aparatında yatırsa, ona təhlükə yoxdur. Gecə saat 12-nin yarısında Dilavər rəhmətə getdi. Siz təsəvvür edin, deməli ki, və onun fibrozlarını artıq sağaltmaq mümkün deyildi. Yəni, bu çox uzun bir prosesdir, fibrozların sağalmağı yox, yığılmalıdır onlar bir balaca ki, yaşayışa, həyata mani olmasın. Amma onlar yəni adama gördülər ki, nə bilirsiniz necə bir belə pis çıxmasını deyil, xəstə nə ölmür, nə dirilmir və aparatdan ayırmaq lazımdır. Çünki bu artıq həkimin belə deyək, ümitsiz xəstələr siyahısına salınmış xəstəsi olur. Həkimlər artıq ümidlərini üzürlər, özləri də heç bir şey edəmirlər. Yəni birbaşa aparatdan ayıra bilmirlər. Bunu etmək mümkün deyil. Ona görə də dərmanlarını azaltdılar ki, Dilavər Əzimli özü canını tapşırsın. Və belə bir hadisə baş verib. Həkimlər onu öldürdülər. Yəni, adam özü həyata vida demədi.